Qadın hüquqları. Bu qızı incitmək olmaz. Kukla oynadan kişi sabah böyüb ailə qoruya bilər. O qız kukla olmaz. Mətbəxə də soğan yemək pişirsin. Pozuluq yoxsa... Gəlir evdə kişiliyini qadınını döyməklə, qadınını əzməklə sübut eləyir. Evə gedən kimi ananızı, bacınızı, yoldaşını döyməyin ha. Bizdə problem onlara bərabər imkan yaratmaqdadır. Dəyərlərimizi hədəf alanlar. Feminizm adı altında çıxdılar bir biabırçı formada. Öz xanımlıq görkəmlərini itiriblər. Belə bir şey yoxdur. Siz nə təpki verirsiniz? Sən evdə kəfəndən çıxma. Elin sözündə. Saat 14:40-da. Bir dənə şillə vurdu. Mən evimdə belə deyil idim. Qaynanan səni artıq söz deyib boşam. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti.